Bismillah, əssəlamu aleykum və rahmatullah. Gündəlik dua və zikirlər. Bu videoda bazara, marketə, alışverişə gedərkən oxunacaq duanın ilk hissəsini öyrənəcəyik. Bu duadakı ifadələri bir neçə müxtəlif hissələrə ayıra bilərik. Birinci barmağınızda ilk olaraq Lə iləhə illəllahu vəhdəhu lə şərikə ləh ifadələrini fərz edin. İkinci barmaqda Ləhul mülku və ləhul həmdu. Üçüncü barmaqda yuhyi və yumitu və huva hayyun la yamutu. Dördüncü barmaqda isə biyedihil xayru və huva ala kulli şeyin qadir ifadələrini. Yəni 3-2-2-2 şəklində düşünərək əzbərləyə bilərsiniz. Bu üsul bu zikri əzbərləmək üçün bir yoldur. Təbii ki, siz necə istəsəniz öyrənə bilərsiniz. Bu sadəcə bir məsləhətdir. Gəlin indi sözlərin mənalarına baxaq. Lə iləhə illallah. Allahdan başqa ilah yoxdur. Vahdəhu, o təkdir. Lə, yox deməkdir. Şərik, şərik, ortaq deməkdir. Lə şərikə ləhu, ona şərik yoxdur deməkdir. Ləhul mülku və ləhul həmdu. Ləhul mülku, hökümranlıq, idarəçilik, hakimiyyət onundur deməkdir. Və ləhu və onadır, onun üçündür. Əlhəmdu, bütün təriflər və şükürlər. Ləhul mülku və ləhul həmdu. Gəlin bu ifadələrin ümumi olaraq nə mənaya gəldiyinə baxaq. Bir hədislə başlayaq. Əbu Hüreyrə radiyallahu anhu rəvayət eləyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Allah üçün ən sevimli yerlər məscidlər, ən nifrət etdiyi yerlər isə bazarlardır. Biz bu zikrə Lə iləhə illəllahu vəhdəhu lə şərikə ləh sözləri ilə başlayırıq. Allah birdir. Onun varlığında, yaratdıqlarında, haqqlarında, gücündə heç kimin payı yoxdur. Ümumilikdə bütün bazarlar tamamilə bəzədilmiş və cəlb edicidirlər. Bazarlarda Allahı düşünməmə ehtimalı daha böyükdür. Ona görə də bu zikir, Lə iləhə illəllahu, vəhdəhu lə şərikə ləh deyərək onu yada salmaqla başlayır. İləh sözünün üç mənası var. İbadət edilən, təslim olunan və ehtiyaclarımızın qayğısına qalan. Bazarlar, marketlər, ticarət mərkəzləri bizim ehtiyaclarımızı qarşılamaq barədə saxta təəssürat yaradır. Həqiqətdə üç mənanı da nəzərə alsaq, bizim ehtiyaclarımızı qarşılaya bilən yalnız Allah Təaladır. Ləhul mülku, hökümranlıq, mülk onundur. Yəni, bazarda, ticarət mərkəzlərində gördüyümüz varlı insanlar, ətrafdakı hündür binalar, qiymətli əşyalar bizə hər şeyin Allaha aid olduğunu unutturmamalıdır. Və ləhul həmdu. Və bütün təriflər və şükürlər onadır. Bizlər yeni model maşınlar, telefonlar və heyran edici görünən başqa şeylərə valeh oluruq. Ancaq sən ilk öncə bu yeni şeyləri düzəltmək üçün insana ağıl, ideya, materiallar və güc verən Allaha valeh olmalı və onu tərif etməlisən. Bu qədər. YouTube-da Bəyyinə kanalına daxil olaraq digər dua və zikirləri əzbərləyə bilər, həmçinin mənalarını öyrənə bilərsiniz. Vəssəlamu aleykum.